Bildiyiniz kimi biz her defa firmada bir çox iştirakçılar haqqında sizə ailələriyle bağlı məlumatlar veririk. Bu dəfə də mənim Bakıda burada olmağımın əsas bir səbəbi var. İştirakçılardan birinin valideyni ilə görüşəcəm. İndi tamaşaçılar yəqin ki fikirləşir, görəsən o iştirakçı kimdir? Tamaşaçılara bir iştirakçının evinde qonaq olacağım barədə məlumat verdim, ama demedim kimin evindeyim bugün. İndi isə açıqlamaq istəyirəm. Çox kısa müddətdir Musa fermadadır, ama bütün bunlara bakmayaraq tamaşaçı kazanıb özünə kifayət qədər öz yeni ideyalarıyla, düşüncə tərziylə və düşünürəm ki bunu siz özünüz də izləyirsiniz, görürsünüz. Musanın anası Fizale xanım. İstəyirəm sözünüzü təqdim edəsiniz. Musanın bibisi Nazilə xanım. Və bibisi qızı Nilufər. Nilufər. Tanış olmağımıza şadam. İzləyirsiniz yəqin ki, təbii ki izləyirsiniz. Təbii ki izləyirəm. Doğrusu heç əvvəllər o qədər də təsadüfən baxırdım, mütəmadi baxmadım. Amma Musa iştirakçı olandan sonra mütəmadi hər gün sizi izləyirəm. Region TV-nin hətta o bir verilişləri də baxıram. Musa necə oldu? Yəni o fikir yarandı ki, firmaya gəlmək istədi. Musa ümumiyyətlə fikirlərində çox sərbəstdir, həqiqətən. Bunu biz özümüzə hiss edirik. Uşaqlıqdan elədi. Hətta onun bir ideya, bir fikir beyninə düşdü və salam, gərək nə getməyəsən. Ona görə təsadüfən bilmirəm, Şəkiyə səfər eləmişdi. Sonra uşaqlarla görüşüb. Bəzi uşaqlarla, deyəsən, firmadan çıxan uşaqlarla görüşüb, nədir? Xoşuna gəldi. Gəldi, dedi. Dedi, ana, getmək istəyirəm. Dedi, biraz əvvəlcə tərəddüd elədim, çünki şəhərdə böyümüş uşaqdır, dedim, kənd həyatıdır. Çətin olar ona doğrudan da. İlk dəfə, yalnız əsgəri xidmətdə olanda o kənd həyatında biraz olubdu. Amma belə başqa olmuyub heç vaxt. Dedim, bax, fikirləşmirsən. Əgər qala bilərsənsə, əlbəttə getdim. Amma düz ürəyimcə idi. Yəni, kənd həyatı çox gözəldir. Şəhər gezdən yandırmaq, biraz fiziki iş görmək, əlbəttə bunlar lazımdır. Mən əslində belə deyim də, Region TV-ni izləyirdim. Amma Musa gedəndən sonra Tünzarə xanım qeyd elədiyi kimi mənə deyəndə ki, Musa gedir, orada iştirakçı olacaq. Mən sözün açığı heç təəccüblənmədim. Çünki Musa belə xoşlayır, ekstrem yerlərdə olsun, belə şovlarda iştirak eləsin. Yəni, gedəndən sonra yəni artıq mütəmadi olaraq izləməyə başlayıram. Düzdür, Musada bir balaca belə öz şəxsi fikri olan insandır, bir qədər agresivliyi var. Amma yəni, baxıram ki, bilməm, oradakı o işlərdir, nədir? İnsanı bir bağlaca yumşaldıq, belə desək. Yəni, Region TV bu proyektlərdə uğurlar. Yəni, Musa çoxdan yəni, belə fikirlərlə olan insandır, məsələn, şovlarda. Çox vaxt, məsələn, deyirik, məsələn, flash moblarda iştirak edirəm. Maraqlı yəni ideyalarla çıxış edir həmişə. Yəni özü o da fikirlərində həmişə azaddır. Yəni ən çox yəni nə deyirsə onu deməlidir. Verilişə baxırsınız çox gözəl. Yəni müsbət fikirləriniz var özgəndə, amma bəyənmədiyiniz tərəflər də var mütləq. O, təbii ki, hər bir insanda rütüşlər demiş, 4-də 4 insan yoxdur. Hə, 100% yəni ki, minusları olur, yəni insandır. Bəzi orada münasibətlərdə zadda, bir tamaşaçı kimi məsələn deyirəm, heç ana kimi yox. Ürəyimcə olmayan yerlərdə olur. Məsələn? Olur.
Yani keçdi o, onlar yəqin ki, tədə mühitli insanlar, həmsi orada 12 nəfər iştirakçı var, 12 fikri var, 12 müxtəlif insanlar da, 12 müxtəlif ailələrdən gəlmiş insanlar da. Yani sadəcə, həm də cavanlar da, məsələn, birində biraz agresivlik var, birində biraz sakitlik var. Yani hər halda bir, bəlkə də bir məsləhət deyərdim ki, bir-birlərinin hörmət, fikirlərinə hörmətlə yanaşsınlar. Bir-birlərinin ən çox mən həmişə deyirəm, mühürbanlıq. Sevdiyiniz, bəyəndiyiniz iştirakçı var Səmada daha çox? Səmanı xoşlayıram. Səma dediyini eləyəndir. Yaxşı fikirlər var. Onun idarəçilik vaxtında mən xoşum gəldi. Düzdür, biraz onda da çılğınlıq var, belə necə deyim, səsini yüksəldir deyib, onu bir balaca ton aşağı eləyə bilərdi. Amma işindən xoşum gəldi ona. Nərmin qoçaq qızdır, düzdür, ona çox mənfi fikirlər söyləyənlər də var. Xoşum gəlir. Sonra orada Elşən başını salıb işinlə məşğuldur. Heç kəsdə işi yoxdur. Hə, heç kimlə işi yoxdur. Sonra Orxan, Övüz. Təzə iştirakçıdır, biraz o. Yəni, iştirakçıların hamısı yaxşıdır orada. Hərəsinin öz xüsusiyyəti var. Musanın ideyalarına gəldikdə, yəni, bir dənə, məsələn, 10 ideyalar çoxdur. Amma həyatı keçirməkdə bir balaca çətinliklər olur. Yəni, bəli, o barədə. Amma yəni, Musa elə bil ki, yonulmamış ağaçdır. Ondan nəsə yonub bir figur düzəltmək mümkün. İdeyalar çox güclüdür onun. Düzdür, həmişə elə Tünzarə xanım özü də təsdiqləyər. Hərdən əsəbləşir ki, filan yerə gedir, filan işi görür, çatdıra bilmir, nə bilim, belə, elə. Mən həmişə dəstək olmuşam Musa. Demişəm ki, qoy getsin, qoy eləsin, cavandır. Qoy işlətsin öz ideyalar. Yəni, oradakı iştirakçılara da gəldikdə mən də Səmanı həmişə dəstəkləmişəm. Belə düzdür, hərdən hirsli danışır, amma çox mehriban qız. Yerdə qalanlar haqqında heç kibriyəmi yoxdur. Nilüfər Musanın dayısı qızıdır. Nilüfər, belə müraciət edəyim sizə. Gəncsiz, demək olar ki, iştirakçılarla həm yaşadsız, İzləyirsiniz onları. Hansı fikirlər yaranır sizdə? Hansı iradlarınız olur? Yəni, çox vaxt bir-birilərlə mübahisələr düşür. Yəni, istəmərəm elə olsun, bir-birilərini başa düşsünlər. Yəni, kiçik şeylərin üstündə mübahisə yaranır. Hə. Onda yəni, bir-birilərlə pis olur münasibət. Yəni, idarəçi də məncə yaxşıdır. Məsələn, siz firma həyatını yaşaya bilərsiniz, kənd həyatını. Bilmirəm. Bəlkə də yaşayabilirim. Gəlmək istəyərdir, sən olaya. Yəqin ki, gələrdim. Yəni, cəhd edəyərdim. Sonda istəyirəm sizin fikrinizə alaq. İradlarınızı, təkliflərinizi. Mən ümid edirəm, Musa bunu izləyəcək və çox şad olacaq. Bir neçə müddətdən sonra ananın. İradlarım, elə böyük iradlarım yoxdur. Şükür Allaha, mən görürəm ki, Region TV-də o qədər sabahım biraz da yəqin ki, getdikdə mükəmməlləşəcəkdir bu reality show. Elə bir iradım yoxdur. İradım yalnız uşaqlara, iştirakçılara ola bilər ki, yəni orada yenə mehribanlıq. Əsas məsələ mehribanlıqdır. Bundan sonra yalan çörəklə şirin gəlir insana. Təbii. Doğrudan elədir. Oğluma uğurlar arzulayıram. Yenə, məsələn, səni çox istəyirəm, darıxmışam mama qurban. Amma özün nə fikirləşirsən, ən yaxşısını arzulayıram. Sənə fikirlərə də qurlar arzulayım oğlum. Nazilə xanım, sizin də fikirləri ilə nə? Mən də qatılıram sözlərə. Musa, sənə uğurlar arzu eləyirəm. Belə fikirlərində həmişə irəlidə ol günah. İştirakçılara da deyəcəyim nədir? Yəni, təkrar olmasın. Elə həmin də həm fikirəm, həm Nilüfərlə, həm Tünzalə xanım. Sonra mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Müzayədiniz bizə. Çox sağ olun. Siz sağ olun. İşləriniz də olun. Çox sağ olun. Sizə.